Yunanıstan ikinci hissə. Makedoniya dövləti. Makedoniya dövləti Balkan yarımadasının şimalında yerləşirdi. Eiramuzdan əvvəl 4-cü əsrin ortalarında 2-ci Filipin dövründə qudretli dövlətə çevrilmişdi. 2-ci Filip güclü nizami ordu yaratmışdı. 2-ci Filip zəifləmiş Yunan şəhər dövlətlərini tutmaq üçün müxtəlif üsullardan istifadə edirdi. Bir çox hallarda o şəhər əhalisini pulla ələ alır, onlar da şəhər darvazalarını Makedoniyalılar üçün açırdılar. Eramızdan əvvəl 338-ci ildə Xeronaia döyüşü Yunan şəhər dövlətlərinin azadlığına son qoydu. 2-ci Filipin oğlu İskəndər bu döyüşdə ilk dəfə sərkərdəlik məharətini nümayiş etdirdi. İkinci Filip öz dövlətinin ərazilərini genişləndirmək istəyirdi. Lakin yürüş ərəfəsində sui-qəsd nəticəsində öldürüldü. Atasının ölümündən sonra 20 yaşlı İskəndər hökmdar elan edildi. Makedoniyalı İskəndərin hakimiyyət illəri eramızdan əvvəl 336 və eramızdan əvvəl 323-cü illərdə olmuşdur. Makedoniya ordusu İskəndərin başçılığı ilə şərqə hərəkət etdi. Eramızdan əvvəl 334-cü ildə Qranik döyüşündə Makedoniyalı İskəndər Əhəməni ordusunu məğlub etdi. Eramızdan əvvəl 333-cü ildə isə İz döyüşündə İskəndərin ordusu 3-cü Taranın ordusunu məğlub etdi və Əralıq dənizinin sahilə ilə Misirə doğru hərəkət etdilər. Finiqiyanın Tir şəhərində ciddi müqavimətlə rastlaşdı, lakin şəhəri ələ keçirdi və işğal etdi. Finiqiyanın digər şəhərləri və Misir İskəndərə döyüşsüz tabe oldu. Misir gahinlər İskəndəri Firun və tanrı adlandırırdılar. Bundan sonra Makedonyalı İskəndər Mesopotamiya doğru hərəkət etdi. Əhəmini hökmədarı 3-cü Dara İskəndərə qarşı böyük ordu toplamışdı. İramızdan əvvəl 331-ci ildə Qavqamela döyüşündə Makedonyalı İskəndər qalib gəldi və Əhəmini hökmədarı ölkənin şərqinə qaçdı. 3-cü Dara İramızdan əvvəl 330-cu ildə Baktriyadakı satrapi Bess tərəfindən öldürüldü və Əhəmənlər dövləti süqut etdi. Makedonyalı İskəndər özünü Əhəməni şahlarının varisi kimi apararaq bir sıra şək ənənələrinə sadiqlik nümayiş etdirdi. Babil şəhərini dövlətin paytaxtı elan etdi. Eramızdan əvvəl 327-ci ildə Makedonyalı İskəndərin Hindistana yörüşü baş verdi. Hind çayı hövzəsindəki əraziləri tutdu, lakin uzun müddət öz vətənlərindən uzaqda olan və müharibələrdən yorulan əskərlərin yürüşi davam etdirmək istəmədilər. İskəndər geri qayıtmağa qərar verdi. Lakin Eramızdan əvvəl 323-cü ildə 33 yaşında xəstəlikdən vəfat etdi. Balkan yarımadası və Misirdən başlayaraq Hindistana qədər olan Makedoniya imperiyası Makedoniya, Misir və Suriya farsaxlıqlarına bölündü. İşğal etdiyi ölkələrdə Makedonyalı İskəndərin adını daşıyan çoxlu şəhərlər salınmışdı. Nilin deltasında onun şərəfinə İskəndiyarə şəhəri xüsusilə məşhur idi. Şəhərin qarşısındakı Faros adasında hündürlüyü 147 Üz 40 metr olan mayaq tikilmişdi. Bu mayaq dünyanın 7 möcüzəsindən biri hesab edilirdi. İskəndəriyyədə gözəl saraylar və məşhur muzey var idi. Muzey muzaların məbədi deməkdir. Muza Yunan əsatirində elin və incə sənətə himayədarlıq edən ilahələrdir. İskəndəriyyə muzeyində Evqled, Arximed kimi böyük alimlər də işləmişdilər. Gədim Yunanistanın mədəniyyəti. Eramızdan əvvəl 8-ci əsrdə Homer İliada və Odiseya dastanlarını yaratdı. Bu dastanlar eramızdan əvvəl 6-cı əsrdə yazıya alındı. Bu dastanlar Yunan Turo Yunanıstanda olan Troya müharibələrindən bəs edirdi. Eramızdan əvvəl 11-9-cu əsrlər Homer dövrü adlanır. Yunan yassı bir sıra əlifbalar, latın və qərir əlifbası üçün əsas olmuşdur. Bir çox yunon sözləri müasir dillərə, həmçinin Azərbaycan dilinə keçmişdir. Gimnaziya, xor, tragediya, komediya, orkestr və xronologiya və s. Qədim yunonların dini inancları. Bütün qədim xalqlar kimi yunonlar da dini inancları var idi. Təbiəti, allahlar, tanrılar idarə edir və onlar Aləm dağının zirvəsində dəbdəbəli saraylarda yaşayır. Yunanların dini və dünya görüşü sonralar Romaya da təsir etmişdir. Üç qardaş, Zeus, Poseidon və Aid dünya üzərində hakimiyyəti öz aralarında bölüşdürmüşdür. Yunan tanrıları Zeus göydə hökmranlıq edir, Poseidon dənizdə hökmranlıq edir. Hades yeraltı ölüllər saltanatında hökmranlıq edir. Helios günəş tanrısı, Apollon işıq və incə sənət tanrısı, Demetra əkinçilik və məhsuldarlılıq ilahəsi, Dionys şırabçılıq tanrısı, Hephaest demirçilik tanrısı və Hermes ticarət işlərinin himayətçisi hesab olunurdu. Qədim Yunanıstanda məktəb Azad günanların övladları 7 yaşında məktəbə gedirdilər. Sənətkar və kəndli uşaqları ibtidai məktəbdə, dövlət məmurlarının uşaqları isə gimnaziyada oxuyurdular. Stil adlanan iti ucu metal çubuq la üzərinə mum çəkilmiş löyfələrdə cızırdılar. Stilin o biri ucu küt idi. Bununla yazıları pozurdular. Qədim Yunanıstanda teatrın yaranması. Eramızdan əvvəl 6-cı əsrin sonu, 5-ci əsrdə şarapçılıq tanrısı Dionisin şərəfinə təntənəli bayramlar təşkil edilməsi və onunla bağlı əfsanələrin səhnələşdirilib nümayiş etdirilməsi ilə qədim Yunanıstan teatrının əsası qoyuldu. Teatrı böyüklər üçün məktəb deyirdilər. Skena açadı, dekorasiya səhnə bəzəyi, orkestra aktyorların və xorun çıxış etməsi üçün meydança demək idi. Eramızdan əvvəl 5-ci əsrin sonlarında teatr salonları tikilmişdir. Komediyası şən sakinlərin mahnısı demək idi. Tragediya adətən qəhrəmanın ölümü ilə nəticələnən dramatik əsərdir. İlk tragediya müəllifləri Esxil və Sofokl olmuşdur. Tragediyanın banisi isə Esxildir ki, O zəncirlənmiş Prometey əsərini yazmışdır ki, Prometey xeyirxahlıq etdiyinə görə baş tanrı Zeus tərəfindən cəzalandırılmış və xeyirxah kimi ya da daşda qalmışdır. Qədim Yunanistanın memarlıq və heykəl tərəhliyi. Agora bazar meydanı deməyi idi, Akropol yuxarı şəhər. Eramızdan əvvəl, 5-ci əsirdə Afinə Akropolunda ucaldılan bina və heykəllər Yunan incə sənətinin zirvəsi sayılırdı. Eramızdan əvvəl 5-ci əsirdə ilahi Afinanın şərəfinə e, Partenon məbədi tikilmişdir. Eramızdan əvvəl 6-5-ci əsrlərdə qədim Yunanıstanda İonik, Dorik sütunlarından, Korin və Potriklərdən də geniş istifadə olunurdu. Memar və heykəldaraş Phidid ilahi Afinanın heykəlini düzəltmişdi. Amforalar iki quldlu, dar boğazlı, çox tutumlu, iri qıl qab demək idi. Qədim Yunanıstanda elmin inkişafı. Demokrit bütün dünyanın ən xırda zərrəciklərdən, atomlardan ibarət olduğunu söyləyirdi. Hipokrat düzgün qidalanma, dərmanlar, cərrahi əməliyyatlar haqqında əsərləri tibbin inkişafına səbəb oldu. Herodot eramızdan əvvəl 5-ci əsrdə tarix elminin əsasını qoymuşdu. Yunan Troy müharibələri tarixini yazmışdır və tarixin atası adlandırılır. Aristotel bütün elmi bilikləri ayrı-ayrı sahələr üzrə böldü və onlara botanika, fizika, politika və s. ayrı-ayrı adlar verdi. Eramızdan əvvəl 7-ci əsrlərdə milət şəhəri və Egey dənizinin şərqində yerləşən İoniya vilayətinin şəhərləri Yunanıstanın elin mərkəzinə çevrildi. Eramızdan əvvəl 5-ci əsrdə isə Yunan elminin mərkəzi Afina şəhəri idi. Olimpiya oyunları. Olimpiya oyunları Əramızdan əvvəl 776-cı ildən keçirlirdi və il hesabını ilk Olimpiya oyunlarının keçirildiyi tarixdən hesablayırdılar. Olimpiya oyunları 4 ildən bir keçirilir. Yarışlarda əsasən varlılar iştirak edirdilər. Qadınlara Olimpiya oyunlarına getmək qadağan idi. Bu qedanı qaydanı pozan qadına ölüm cəzası verilirdi. Olimpiya oyunları zamanı Yunanıstanda müharibələr dayandırılırdı. Yarış qaliblərini zeytun ağacının budaqlarından hürülmüş çələnglə mükafatlandırırdılar, vətənlərində isə onlara heykəl qoyulurdu. Qədim Yunanıstan haqqında izahımız başa çatıb